Salam əziz izləyicilər, hər kəs xoş gördük. 15 iyun 2023-cü il Sabirabadın mal bazarının çəkilişindəyəm. Təəssüflər olsun ki, bizim bazar artıq ucu axşam 10-da 11-də açıldığına, səhər sübh tezdənə demək olar, mal çox az qalıb. Ona görə dəyərli izləyicilər, üzrlü sayasız, bugün mən sizə çəkilişi qısa edəcəm. Qardaş, sabahın xeyir olsun, sabahın Allah bazar versin. Sağ ol, qardaş, sağ ol. Qardaşım, bu neçənci qarnadır? Qardaş, 4-cü qarnadır. Dördüncü qarnadır. Bala erkəkdir, dişidir. Dişidir, qardaş. Dişi bala ilə. Neçə litr süd verir? Qardaş, biz səhər axşam 12 litr süd verir. Səhər axşam 12 litr süd verir. Buyurun, baxın, dəyərli izləyicilər. Sağılıb gələn maldır, axşam gelin. Gəlmişəm, bazar dağılıb. Bu, nəsə də bazar belə olacaq, hə? Bunu nə bilim, qardaş, səhər gəlin olacaq. Buyurun, baxın, dəyərli izləyicilər. Qardaş, bunun qiyməti nə olacaq? 2100 manat. Yəqin ki, aşağı yeri də olar da. Bəli, bəli, bəli. Sizdə bir başdır, yoxsa əlavə heyvan var? Var, var, iki baş malım var. Hansılardır? Biri də o başda, birinci qarda, erkək aladı. Gedim, onu da çəkim. Qardaş, bu da sizindir də? Bəli, qardaş. Bu neçənci qarnadır? Birinci qarnadır. İlk qarnadır. Bala erkəkdir, dişidir? Erkək, qardaş. Erkək balayla. Maşallah olsun, gözəl balası var. Neçə gündür doğub təxmini? 8 gün. 8 gündür doğub, ilk qarına. Bəli, birinci qarına. Bunun südü nədir, qardaş? Baladan başqa, qardaş, 7 litr. Baladan əlavə 7 litr süd verir, gördüyünüz kimi. Buyurun, baxın, dəyərli izləyicilər. Sütqaya da səhər axşam 7 litr verir. Bunun qiyməti nədir, qardaş? 21. 2100 manat. Bəli, bəli. 2100 manata qardaş deyir. Yəqin ki, aşağı yerdə var. Bəli, bəli, razılaşırsınız. Əlaqə nömrəsi deyirsə, yoxsa? Bəli, qardaş. De gəlsin. 051. 051. 959. 959. 07. 07. 08. 08. Dəyərli izləyicilər, kimə lazım olsa, qardaşda iki baş belə balalı heyvan var. Qardaş, Allah bazar versin, Allah əziyyət bitirməsin. Allah sağ olun, sağ olun. Qardaş, Allah bazar versin. Neçənci qarnadır bu? Birinci qarnadır. Birinci qarına büyüyə. Bala erkək dişi. Neçə aylıq olar təxmini doğub? Təxmini 4-cü aydır. 4 ayda doğub, dəyərli izləyicilər. 2 ayda kəlin alıb. Bu neçənci qarna oldu? Birinci qarna. İlk qarnadır. Buyurun, baxın, dəyərli izləyicilər. Südü nədir bunun? Ən aşağısı 6 litr. 6 litr baladan əlavə verir də onda. Düz deyir, qardaş. Bunun qiyməti nədir? Qiyməti 2100. 2100 manat. Sən əlaqə nömrəsi versən, de gəlsin. 050. 050. 584. 84. 84. 11. Kimə lazım olsa, dəyərli izləyicilər əlaqə saxlasın. İlk qarnadır. Balası da budur. 4 aylıq baladır. 2 ayda kəlin alıb. Allah bazar versin. Sağ olsun. Qardaş, Allah bazar versin. Bu neçənci qarnadır, əziz qardaş? Bu ikinci balasıdır, erkək balası. Erkək baladır, gördüyünüz kimi. Bu nə yaxşı belə bu rəng verib özü? Şarondan. Şarondan gəlib, hə? Şaron. Erkək də, bala? Erkək. Neçə gün neydi təxmini? Bu sabahdan, dünkü gündən 4-cü gündür. 4-cü gündür. Bu neçənci qarnadır ümumiyyətcə? İkinci balasıdır. İkinci balasıdır. Südü nədir? Südü 6 litr. Gündəlik 6 litr süd verir. Buyurun, baxın, dəyərli izləyicilər. Sizə yelinin də çəkim, baxın. Gündəlik 6 litr süd verir. Bunun qardaş qiyməti nə oldu? 1900 manat. Bu da balası. Gözəl göyçək bala. Əlaqə nömrəsi versən? De gəlsin. 51. 051. 635. 685. 1294. 1294. Oldu qardaş. Allah bazar versin. Sağ ol. Qardaş, salam, Allah bazar versin. Qaqa, bu neçənci qarnadır? Birinci qarnadır. Birinci qarnadır. Bala erkək dişi? Dişidir balası. Dişi balalıdır. Buyurun, baxın, dəyərli izləyicilər. Neçə gün olar doğub, yoxsa ay var? 10 gündür doğub. Südü nədir bunun? Südü 5 litr. 5 litr, yəni səhər axşama 5 litr süd verir gündəlik. Buyurun, baxın, dəyərli izləyicilər. İlk qarnadır. Süperdə dücədir, maşallah olsun. Dücədir, qardaşın dediyinə görə. Altındakı bala erkəkdir. Dişidir. Dişi baladır. Gündəlik 5 litr gün ərzində süd verir. Qiymət nədir? Qiymət 15,5 litr. 1550 manat. Buyurun, baxın, dəyərli izləyicilər. Aşağı yerdə var. Əlaqə nömrəsi versən? Bəli, 050. 050. 371. 371. 9181. 9181. Kim istəsə
Qardaşın əlaqə saxlaya bilər. Qardaşı Allah bazar versin. Allah kömək olsun. Sağ ol. Dəyərli izləyicilər, gördüyünüz kimi burada iki baş dana satılır. İki başın ikisi də erkəkdir. Buyurun, baxın dəyərli izləyicilər. Birinci sağdakı gördüyünüz 700 manatdır. Bu isə 1100 manatdır. Bunların təxmini diri çəkilərinə olar. Bilmirsiniz, hə, qardaş? Allah bazar versin. Dəyərli izləyicilər, buyurun, baxın. Qardaş belə bir yanı balalı alıb. Hal-hazırda. Üçüncü qarnadır. Gün ərzində 6 litr süd verir. Yəni 6 litr südlə qardaşa bunu satıblar. Bu da balasıdır. Buyurun, baxın, dəyərli izləyicilər. Qardaş bunu deməli 1350 manata alıb dediyinə görə. Allah xeyrim versin. Allah xeyri versin, qardaş. Sağ ol, sağ ol. Qardaş, Allah bazar versin. Sağ olun, köpə. Bunun təxmin diri çəkisi nə olar bu erkəyin? Diri çəkisi 115 kilo. Təqribi? Hə. 115 kilo. Bunun qiyməti nədir, neçə deyirsiniz? 14-ə. 1400 manata. Hə. Dəyərli izləyicilər, bu formada erkəkdir. Axsaqqal dayı bunu 1400 manata deyir. Real alıcı olsa yəqin ki, aşağı yerdə var. Buyurun, baxın, dəyərli izləyicilər. Allah bazar versin, dayı. Axsaqqal, Allah bazar versin. Sağ ol, sağ ol. Bu neçənci qarnadır? Birinci qarna dügədir. İlk qarna dügədir. Bunun südü nədir? 8 litr. Baladan əlavə 800 litr. Valla bir az 8 litr verən oxşamır. Yəni ki, axsaqqal deyirsə verir. Verir. Bala nədir? Erkək dişi? Dişi baladır. Çoxdan doğub yoxsa? 2 aylıqdır, 2 aylıq. 2 aylıq. Qiyməti nədir axsaqqal? Bu da 16-dir. 1600 manatdır. Buyurun, baxın dəyərli izləyicilər. İlk qarına 8 litr südlə 1600 manatadır. Dayı deyir. Əlaqə nömrəsi versin, yoxsa ehtiyacı yoxdur. Oldu dayı, Allah bazar versin. Qardaş, Allah bazar versin. Bunun təxmini diri çəkisi nə qədər olar? 95-ə diri çəkisi. Bəs bunun qiyməti nədir? 1250 manat. Real alıcı olsa aşağı yeri var. 1200 manata. Obrusu danalar da sizindir. Onları da çəkim, siz dərsin. Buyurun, baxın, dəyərli izləyicilər. Bunlar üçü də erkəkdir, də? Üçü də erkəkdir. Qiymət nədir? Sonu 2000. Üç baş. Başda biri düşür 670 manat, 665 manatdan. Buyurun, baxın, dəyərli izləyicilər. Bunlar sırf bordağadır, də? Qardaş, kimin də bu əlaqə nömrəsi versən, yoxsa? Bəli, bəli. Olsa o da sizindir, də? Bunları da çəkək. 950. Qardaş, Allah bazar versin. Sağ ol, sağ ol. Bu erkəyin qiyməti nədir? 1050 manat. 1050 manat. Bəli, bəli. O, bəs o? O 950 manat, dişi dügədir. Dişi dügədir, 950 manat. Bu ətli içində yəqin ki, boğaz deyil. Yox, boğazdır. Boğazdır. Buyurun, baxın, dəyərli izləyicilər, 950 manata deyir qardaş bunu. Əlaqə nömrəsi versən? 051 051 233 233 6743 6743 Acıqabur rayonu Talış kəndi. Acıqabur rayonu Talış kəndi. Kim istəsə 5 başdır da sizdə. 3 orada, 2 burada. 6 dənə, 6 dənə. Hə, 6-sı da sizindir. Bəli, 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 bəli. Allah bazar versin. Sağ ol, qardaş. Qardaş, Allah xeyri versin. Sağ ol, Allah kömək. Bunları siz almışsınız, yoxsa satırsınız? Hə, qardaş, almışım. Almışsınız. Bunlar ətli içindir, yoxsa? Ətli içində var, damazlıq içində. Damazlıq içində. Bu birinci neçəyə almışsınız, qardaş? Bunun 1200 manata. 1200 manata. Bəs o, bursa ikinci? 1270 manata. Bəs bu erkəyi, qardaş? Erkəyi neçə aldın? O klientçidir, o alıb bizdir. Hə, bunu bir, o tərəfdəkində. O 960 manata. Bu 960 manata, hə, birinci. Buyurun, baxın. Dişidir də. Qardaş bunu 960 manata alıb. Buyurun, baxın, dəyərli izləyicilər. 960 manata.
Allah xeyri versin az qardaş. Sağ ol. Allah əziyyət bitirməz. Sağ ol. Qardaş Allah bazar versin. Sağ ol. Sağ ol. Bunun təqribi diri çəkisi nə qədərdir bu erkəyin? Diri çəkisi 200 kilo. 200 kilo. Qiymət nədir? Qiyməti 1200. 1200 manata. Zəhli bir bazar zəhər. Aşağı yeri var. 100 manat nizamlayarım. Lap yaxşı. Əlaqə nömrəsi versin yoxsa? 55 055 891 891 2995 2995. Buyurun baxın dəyərli izləyicilər. Bu sırf bordaqsındır da. Kimə lazım olsa qardaşına əlaqə saxlasın. Bu erkək dananı əldə etsin. Allah bazar versin. Sağ ol. Sağ ol. Qardaş Allah bazar versin. Sağ ol, sağ ol. Bu birinci erkəkdir, dişidir. Dişi düzədir. Dişidir. Bu sırf bordağadır yoxsa? Bəli, bəli, bordaqsın. Qiyməti nədir birincinin? 1800 manat. 1800 manat. Bəs qardaş, ikisi 1800 manat. Gördüyünüz kimi, birinci və ikinci heyvan cütü 1800 manat, biri 9 manata düşür. Bəs bu üçüncü? Üçü 1100-dir. Bunların cütü 1100 manat. Bəli, bəli. Buyurun, baxın, dəyərli izləyicilər. Bu iki baş 1100 manat. Bunlar da dişidir. Bəli, bəli. Bəs bu? O da dişidir. Bu neçədir? 650 manat. 650 manat. Buyurun, baxın, dəyərli izləyicilər. 650 manata. Bəs bu? Erkəkdir. Bu erkəkdir. 1000 manata da budur. Buyurun, baxın, dəyərli izləyicilər. Sizdə burada deməli neçə baş oldu? 8 baş. Əlaqə nömrəsi verin. 55 055 891 891 2995 2995. Danalar harada yerləşir? Harada olur? Danalar. Biləsi var da. Kimə lazım olsa qardaşına əlaqə saxlasın. Allah bazar versin. Qardaşa Allah bazar versin. Bu 3 də buzovlar sizindir də 3 baş. 3-ü də erkəkdir. Buyurun baxın dəyərli izləyicilər. 3 baş bu formada erkək danalardır, gördüyünüz kimi. Bunlar kökəlməyə yararlıdır da. Qardaş, bunları köm götürən olsa üçünün qiyməti neçədir? 17-yə. 1700 manata. Təxmini neçə düşürüz bəs? 6-dan aşağı düşür. Hə. Aşağı yerdə var da yəqin ki. Əlaqə nömrəsi versən. Buyurdu. 051 051 487 75-24 75-24. Buzovlar harada olur, danalar? Sabirabad rayonunun Çığırğan kəndi. Sabirabad rayonunun Çığırğan kəndi. Kimə lazım olsa qardaşına əlaqə saxlasın. Allah bazar versin, qardaş.